Her vaxtın xeyir Azərbaycan, her vaxtın xeyir bizi izleyenler, bizi gözleyenler, gün ərzində olanları günün ardında eşitmək, görmək, bilmək istəyənlər biz başladıq. Akşamınız xeyir olsun. Bugün də baş verənləri birlikdə müzakirə edəcəyik və təbii ki siz də müzakirələrə qoşula bilərsiniz. Amma əvvəlcə anonslara nəzər salaq, bugün nələr gündəmdə idi? Hamısını biləcəyik anonsların ardında. Niyə məcburi sığortalanırıq? Sözdə qoruyuruq və səsində? Deputatlar niyə yığışdı? Bütün bunlar barədə danışacağıq birazdan inşallah. Amma əvvəlcə onu qeyd edək ki, bütün bu məsələlər barədə eyni zamanda gün ərzində saytlarımızın, sosial medianın müzakirə elədiyi, yazdığı, işıqlandırdığı, yaydığı xəbərlər barədə bütün fikirlərinizi bizə Facebook səhifəmiz vasitəsilə yaza bilərsiniz. Murad Həşimov belə bir səhifəmiz var. Bura yazmaq mümkündür. Azərbaycan hərfləri ilə və yaxud da Sevda Rəsul qızı Sevdan səhifəsinə yaza bilərsiniz və yaxud da ki günün ardınca hashtag ilə bizə yaza bilərsiniz. Bunu həm siz oxuyacaqsınız, həm biz oxuyacağıq. Hər kəs də şəffaf formada bunu görə bilər. Eyni zamanda bizim qaynar xəttimiz var. Bəli, 0 2 271 65 84 nömrəsi də aktivdir. Gün ərzində istənilən vaxtda, hətta gecə də zəng eləyə bilərsiniz, çünki daim əməkdaşlarımızın nəzarətindədir. Öz fikirlərinizi və narahat olduğunuz məsələlər barədə fikirlərinizi bildirə bilərsiniz və biz də çalışacağıq ki, növbəti buraxılışlarımızda məhz sizin istəyinizə əsasən bu məsələləri işıqlandıraq. Amma və indi keçirik. Günün əsas keçirik. Başlıqlarına. Başlayırıq Milli Azdan. Amma digər APIA, Trendə və digər informasiya portallarına biz nəzər yetirəcəyik. Bir şeyə qeyd edək ki, günün əsas müzakirə mövzusu sosial mediada da, saytlarda da Milli Məclisin növbədən kənar iclası və burada olan çıxışlar idi. Xüsusilə də Mərkəzi Bankın rəhbəri Elman Rüstəmovun fikirləri gün ərzində saytlarda başlığa çıxarıldı. Əsas xəbər kimi təqdim olundu və müzakirə də edildi. Bir çox fikirlər və şərhlər var idi. Bir çox fərqli yanaşmalar var idi. İmkan daxilində biz məsələdən xəbərdar edəcəyik sizi. Milli Məclis nəyi və necə dəyişdi? Milli Az yazıb bu haqda. Bəli, bugün Milli Məclisin 2016-cı ilin yaz sessiyasında növbədən kənar xüsusi iclas başlayıb. İclasa əmanətlərin sığortalanması haqqında, valyuta tənzimi haqqında və əmanətlərin tam sığortalanması haqqında qanunlara, eləcə də vergi məcəlləsində dəyişikliklər qəbul edilib. Qanuna əsasən əmanətlərin sığortalanması fondunun üzv banklarda əhalinin əmanətləri depozitin məbləğindən asılı olmayaraq 3 il müddətinə sığortalanıb. Vergilər məcəlləsinə edilmiş dəyişikliklərə müvafiq olaraq fevralın 1-dən itibarən 3 il müddətdə fiziki şəxslərin əmanəti üzrə ödənilən illik faiz gəlirləri, habelə faiz gəlirləri vergi ödənişindən azad edilir. Burada məqsəd nədir? Bir çox fikirlər də var. Burada məqsəd odur ki, insanları bankda əmanət saxlamaqda belə deyək, cəlb etsinlər bu məsələyə və insanların əmanətləri bankda qalsın. Bu həm bankların fəaliyyətinin normal getməsi üçün vacibdir, eyni zamanda da bank, yəni bir çox vətəndaş var ki, bu məsələ ilə bağlı, xüsusilə son vaxtlar bu pulun devalvasiyası ilə bağlı rahatlıq var idi və belə bir dəyişikliyə gedildi. APAZ yazıb, bu ilin dövlət büdcəsinə yenidən baxılacaq, bununla bağlı da məlumat var. Deməli, məlumatda o qeyd olunur ki, Milli Məclisin İqtisad Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Ziyad Səmədzadə bildirib ki, dünya bazarında neftin qiyməti 4 dəfə aşağı düşüb. Buna əsas gətirən Səmədzadə bildirib ki, iqtisadi planlara yenidən baxmaya ehtiyac var. Bugün iqtisadi planlar, xərclər dəqiqləşdirilməlidir. Biz eyni zamanda cari xərcləri azaltmalıyıq. Ümumiyyətlə, qənaiyyət rejiminə keçməliyik. Bu məlum məsələdir. Və daha çox insanların narahat olduğu bir məsələ ilə bağlı açıqlama var. Dollar 2 manat olacağı ilə bağlı yayılan xəbərlər əsasızdır. Bununla bağlı da trenddə məlumat var və məlumatda bildirilir ki, bu xəbəri məhz Mərkəzi Bankın rəhbəri İlman Rüstəmov bildirib. Azərbaycan baş bankiri deyir ki, təşvişə heç bir əsas yoxdur. Dollar 2 manat olmayacaq. Bir sıra iqtisadçı ekspertlər deyirlər ki, dolların qiymətinin qalxması, yəni manatın devalvasiyası məsələsi sərt olmasa tədricən davam edəcək, əgər dolların, neftin qiyməti falan məsələləri belə gedərsə. Amma bu mərkəzi bankın
rəhbərinin açıqlamasıdır. Və eyni zamanda bir xəbər də diqqətimizi cəlb elədi. Ümumiyyətlə, bütün saytlar bu arada yazıblar ki, 5000 dollara qədər kreditlər köhnə məzənnə ilə ödənilə bilər. Bir çox televiziyalarda bu əsas xəbərləri də başlığa çıxartdılar, amma insanlarda bir məsələ çaşqınlıq yaradır. Belə bir qərar hələlik yoxdur və heç bir bankla da bu məsələni mübahisə etmək olmaz. Çünki bu sadəcə olaraq təkliflərdir və çıxış yollarıdır məsələdən. Bəli, və 5-7 bank birləşdirilə bilər. Bununla bağlı da məlumatlar var, bu haqda da yazılar var. Ümumiyyətlə, bugün Muradın da qeyd etdiyi kimi əsas məsələ elə borclarla və banklarla bağlı olan məlumatlar idi. Azərbaycandan kapitalın çıxarılmasına 20%-lik yığım da var. Bu barədə də mesajlar yazıblar, söhbət xüsusilə də 50.000 dollar civarında məbləğdən sonradan gedir və bir xəbər də diqqətimi cəlb elədi, manatın denominasiyası olmayacaq. Bu nə deməkdir? Sosial mediada, saytlarda xüsusi manatın yeni şəkilləri çıxmışdı. Bunu bilmiyorum, kimlər yayıb və nə məqsədən yayıblar, amma yəni belə bir şeyin olacağı barədə heç bir əsas yoxdur. Bunu da Mərkəzi Bankın rəhbəri Elman Rüstəmov bildirir. Bu o halda olur ki, çox böyük bir inflyasiya baş verir, tam dəyərdən düşür və bundan sonra yeni bir manat çap olunur. Amma hal-hazırda ölkədə belə bir vəziyyət yoxdur. Bəli, və Elman Rüstəmov daha bir açıqlama verib, bütün əmanətlər sığortalanacaq. Bu, məcburi şəkildə həyata keçiriləcək. Bununla bağlı da məlumatlar var. MDB ölkələrinin heç birində belə bir hüquqi sənəd yoxdur. Məcburi sığorta məsələsinə söhbət gedəndə, ümumiyyətlə, Azərbaycanda sığorta məsələsi bir balaca fərqlidir. Azərbaycanda sığortanı dövlət məcbur vətəndaşına verir. Çünki heç kim sığortaya öz xoşluğuna yanaşmır. Məsələn, kasko sığortası da falan filan, bunlar məlum məsələdir. Amma ümumilikdə həyat sığortası, evin sığortası, daşınmaz əmlakın sığortası, səyahət sığortası və bütün bu məsələlər barədə bizdə fərqlidir. Və təbii ki, burada müəyyən məqamlar var ki, burada sakinlərin narahatlığı da var və etibar etmirlər, əsas məsələ buradadır. İndi sığorta ilə bağlı ümumi bir sujetimiz olacaq, sonra yenidən buradayıq. Azərbaycanın sığorta sistemi sahəsində müəyyən işlər görülsə də, vəziyyət hələ də istənilən səviyyədə deyil. Hazırda ölkədə 29 sığorta şirkəti fəaliyyət göstərir. Onlardan cəmi biri dövlət sığorta şirkətidir. Yerdə qalan 28 sığorta şirkəti isə özəl sektoru təmsil edir. Sığorta sahəsində davamlı inkişafın təmin olunması üçün sığorta şirkətlərinin əhalinin inamını qazanmasına ehtiyacı var. Reallıq isə əhalinin sığortaya inamının çox az olduğunu göstərir. Sığortalıyıram, amma güvənmirəm. Hadisə baş verəndə pul almaq olmur. Məcburi sığorta olmasa, mən elə gəlir, heç kim sığorta yetirməz. Çünki inamsızlıqdır və dəyən zərəri heç kim tam ödəmək istəmir. Məhkəmələr vasitəsilə həm başqa bir vasitə ilə ödəmək məcburiyyətində qalırlar. Bu işə dair maraq yaratmaq çox zəifdir. Yəni, insanları maarifləndirmək lazımdır ki, yəni gələcəkdə sığortanın insan həyatı üçün necə müsbət təsir göstərəcəyini insanlar bilmirlər özləri. İnanmağa inanıram, amma bəzi şirkətlər var ki, vaxtında ödənişlər etmirlər, cəmaatı incidirlər. Özlərin doğrusu var, əlbəttə, biz də can atarıq ki, hər nə olur, olsun maşın olsun, olsun ev olsun, əmlak olsun, sığortaladırıq canla başına. Sığorta inam və etimada dayanan xidmətlər sistemidir. Sığorta şirkətləri vətəndaşlara söz vəd satırlar. Bu sözə inanmaq üçün isə həmin vətəndaşın sığorta şirkətlərinə etibarı olmalıdır. Sığorta şirkətlərinin hər hansı biri ilə bağlı ağızda dolaşan xoşa gəlməz sözlər bazarda əks fikir yaradır. Düzdür, işinə ciddi yanaşan bəzi sığorta şirkətləri də var. Ancaq neqativ əməllər bütün bazarın imicini korluyur. Hər halda ölkədə son illər baş verən təbii fəlakətlər, zəlzələ, sel kimi hadisələr nəticəsində vətəndaşların əmlakına zərər dəyməsi sığortanın nə qədər vacib olduğunu göstərdi. Vətəndaşlar bir çox hallarda hadisə baş verəndən sonra sığortanın əhəmiyyətini anlayır və sonradan həmin zərərin dövlət tərəfindən ödənilməsini istəyirlər. Bu zaman isə bir sıra çətinliklər ortaya çıxır. Çox adam gəlir bizim üzərimizə ki, olmalıdır, olmalıdır, qanun budur. Qanun edib ki, qanun yoxdur. Yəni, cənab prezidentimizin ayırdığı vəsait hesabına yardımlar oluna bilər. Fəsadlar arada qalxılması üçündür. Amma qalacaq ki, insanlar şəxsi mülkiyyətlərini özləri tərəfindən sözsüz ki, sığortalamalılar. Sığortalanmanın geniş yayılması vətəndaşları bu cür çətinliklərdən xilas edə bilər. Təbii ki, bunun üçün ilk növbədə sığorta şirkətləri də müştərilər üçün daha münasib şərtlər irəli sürməli və özlərinə olan inamı bərpa etməlidirlər.
Bəli, əsas məsələ sığorta şirkətlərindədir. Sığorta şirkətləri əhali olan inamı qazanmalıdırlar. Bir çox hallarda bir çox insan sığorta şirkətləri ilə bağlı, sığorta ümumiyyətlə hadisələrlə bağlı mübahisəli məqamlarla üzləşir və qətiyyən danmaq olmazsa, gizlətmək də olmaz ki, bu problem sığorta şirkətlərinin birbaşa öhdəsindədir. Və indi bizimlə telefon bağlantısında iqtisadçı ekspert Samir Əliyev var. Bu sığorta məsələsini biz ondan öyrənməyə çalışacağıq. Axşamınız xeyir, Samir müəllim. Axşamınız xeyir. Necəsiz? Samir müəllim, əhalinin bu sığortaya inamını necə qiymətləndirirsiniz? Çox sağ olun, təşəkkür edirəm. Hətta... Sığorta ümumən götürəndə Azərbaycanda başqa ölkədən müqayisədə çox inkişaf edilir. Yəni bu sahədə biz sonraki həm bir tərəfdən məlumatsızlıq var, digər tərəfdən isə mən qədər sığorta şirkətlərinə etimadsızlıq var. Yəni insanlar, mən düşünürəm, sığortanın mahiyyətini görünüb çox anlamırlar. Yəni o zaman sığorta yalan düşür ki, artıq iş işdən keçir, tutaq ki, transferində yanğın olur və yaxud da avtomobil qəzaya uğruyur. Bu halda, misal üçün, sığortanın əhəmiyyəti görünür. Aha, Samir müəllim, icbari sığortaya daha geniş yer verilməsinin əsas səbəbi nədir? Hansılardır səbəblər? İcbari sığortaya geniş yer verilməsinin əsas səbəbləri Azərbaycanda sığorta bazarının məhdud inkişaf etməsidir. Yəni, könüllülük prinsipi uzun müddət işləməyibdi və bunun da səbəblərini biz bayaq deyilədik ki, insanların məlumatsız olmasındadır. Məcburi, yəni icbari sığorta bizdə dediyiniz kimi avtomobillərə mənzilərin münasibətdə və eyni zamanda bu istehsalatda işləyən insanların iş yerindən sığortalanması kimi belə deyək ki, sığorta növləri mövcuddur. Eyni zamanda ipotekar krediti götürən insanlar məcbur olub öz götürmək istədikləri evi sığortalanırlar. Məsələn, sığorta əslində heç də mən sadaldığım istiqamətlərlə məhdudlaşmaq üçün Azərbaycanda tibbi sığortanın da tətbiqinə çox bir ehtiyac var. Yəni, bu sığorta məcburi aparılır. Yəni, bunun həm məcburi, həm könüllü versiyası var. Məcburi bir qayda olaraq dövlət tərəfindən həyata keçirilir və burada mal xidmətlər öz əksini tapır və bunun çox da üstünü ona ibarət edir ki, insanlar xəstələnəndə artıq İndiki kimi böyük həddində pul vermirlər. Həmin pul deməli sığorta şirkətləri tərəfindən ödənilir. İcbari sığortanın mən həbik əleyhinəyəm. Mən istəyirəm ki, sizdən bir şey soruşum, Samir müəllim. Bu əmanətlərin sığortalanması ilə bağlı xəbərlər yayıldı. Yəni, bunun bir iqtisadçı ekspert olaraq siz bizə bildirin görək. Üstünlükləri nə olacaq, nə verəcək bu? Əmanətlərin sığortalanması bu çox vacibdir, xüsusən də indiki bir qısas dövrdə. Azərbaycan əmanətlər niçildi sığortalanır və əmanətlərin sığortalanması fondu xidmət göstərir. Yəni, banklar həmin fondu üzv olur. Əgər bankda hər hansı bir sığorta hadisəsi baş verirsə, yəni bank bağlanırsa, bu halda sığorta belə deyək ki, sığortası baş verirlər. Fon tərəfindən həmin əmanətlər öz sahibinə qaytarlar. Sadəcə olaraq bu mexanizm mövcud olsa da onun təkmilləşdirilməsinə ehtiyac var idi. Düzdür, iqtisadiyyatda sabitlik olduğundan bankların bağlanması məsələsi bu qədər gündəmdə olmurdu. Ona görə insanların kütləvi şəkildə əmanətləri geri götürməsi hallarına da rast gəlmirdi. Amma indi bir qədər həssas dövdür. Bu dialogdan sonra insanlarda, yəni mən qədər əmanətlərini dolarlaşdırmaq və eyni zamanda bəzilər əmanəti geri çəkir. Belə vəziyyətdə insanların bank sektoruna, əmanət bazarına etimadını, etibarını artırmaq üçün sığorta sisteminin təkmilləşdirilməsi çox böyük ehtiyac var idi və bunu da hökumət etdi.
Aydın, teşekkür ederim Samir Məlim. Minnətdar fikirlərinizə görə və biz davam edirik. Davam edirik. Qafqaz İnfo-nun manşetə çıxartdığı xəbərə mən diqqətimi cəlbədi. Yeri gəlmişkən, bugünün sevindirici xəbərlərindən biri də bu idi. Ölkə başçısı prezident bugün də bir sıra büdcədən maliyyələşən təşkilatların əmək haqlarının, yəni bu təşkilatlarda çalışanların əmək haqlarının 10% artırılması haqqında sərəncam imzalayıb. Bura kimlər daxildir? Kənd təsərrüfatı, meşə təsərrüfatı, meliorasiya və su təsərrüfatı, ətraf mühitin mühafizəsi, hidrometeorologiya və balıq artırma sahələrində çalışanlar, o cümlədən xüsusi dövlət mühafizə xidmətinin hərbi qulluqçuları və dövlət qulluqçu olmayan mülki işçiləri və eyni zamanda dövlət xüsusi mühafizə xidmətinin hərbi qulluqçularının və dövlət qulluqçu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının gedir söhbət. Xeyirli uğurlu olsun, sağlığına xərcləyəsiniz. Amin. Və publikaz yazır, sabaha dolların məzənnəsi dəyişməyəcək. Bununla bağlı məlumat var, hansı ki, bugün də rəsmi məzənnə 1,10628 səviyyəsində elan edilmişdir. Və yeri gəlmişkən, bu həm sabaha, həm də yanvarın 21-nə olan göstəricidir. Mərkəzi Bank açıqlığı bir daha qeyd edirik. 1 manat, 1,6-da yəni. Banklarda düzdür, fərqli rəqəmlərdir, biləsiniz amma. Azvinyaz nə yazır? Azvinyazın başlığı çox maraqlıdır. Nazirlik təkliflərə yox dedi. Mümkün deyil. Nə təkliflə yox deyib nazirlik? Bu barədə paytaxt əhalisinin kənd təsərrüfatı məhsullarına tələbatının ödənilməsi məqsədi ilə həftə sonlarında yarmarkalar təşkil olunur. Kənd təsərrüfatı ilə məşğul olanların qazancının artırılması, məhsulların qiymətinin ucuzluğu baxımından həftə içi günlərdə yarmarkaların keçirilməsi haqqında təkliflər səslənir. Və belə qeyd ediblər ki, Nazirliyin sözçü deyib ki, hamı bazarlığı həftə sonu edir. Təcrübə göstərir ki, ara günlər yarmarkaların keçirilməsi məqsədə uyğun deyil. Hesab edirəm ki, bu effektsiz olar. Yəni, həftə içi olmayacaq, biləsiniz. Bəli. APAZİ isə yazıb, məktəblərdə qış tətili 5 gün olacaq. Bu günlər açıqlanıb, 27-31 yanvar tarixlərində Azərbaycanın orta ümumi təhsil məktəblərində qış tətili olacaq. Və həmin tətil günlərində kimsə uşağını apara bilər abidələrə, tarixi abidələrə, muzeylərə gəzməyə, amma bir məsələ var. Biz adın qoyuruq tarixi abidə və onları mühafizə edirik, deyirik. Amma həqiqətən də mühafizə edirik. Sujətimiz var, izləyək, sonra buradayıq. Hazırda bir çox ərazilər tarixi abidələr sayəsində turistik mərkəzlərə çevrilib. Ölkəmizdə də bir çox tarixi abidə Azərbaycanı tanıdan əsas simvollara çevrilib. Qız qalası, Şirvanşahlar sarayı, Şəki xanlarının sarayı və s. və ilə axır. Say artıda bilər, əgər bu istiqamətdə lazım addımlar atılarsa. Çünki abidələr illəri, əsrləri, müəyyən təbii prosesləri, quruluş dəyişimlərini adladıqca müəyyən dəyişikliyə məruz qalıb, sökülüb, dağılıb, sıradan çıxırlar. Düzdür, bəzən əksini arzulamağa məcbur olsaq da, hər bir abidənin insan əlinin sığalına, qorunmağa ehtiyacı var. Ancaq təəssüf olsun ki, ölkə ərazisində tarixi abidələrinin əksəriyyətinin durumu acınacaqlıdır. Bu abidələrdən biri də Qubadakı günbəzli hamamdır. Qədim tarixə malik olan hamam yox olma təhlükəsi ilə üz-üzədir. Sovetlər dövründə 80-ci illərin ortalarında həmin hamamı bərpa etdilər. Lakin baxımsızlıq üzündən həmin bir abidə kimi, qədim bir abidə kimi qorunmağa başlanmadım. Şamla, deyirdilər ki, bir şamla qızdırılıb bura. Sonradan kanalizasiya tutuldu, kanalizasiya çox dərindədir. Bu aqibəti yaşayan abidələrimiz olduqca çoxdur. Qaxda Pəri qalası, Göyçayda Sürxay qalası, tarixi adını həkk etdirən Şəkidə gələrsən görərsən qalası və daha neçə qala diqqətsizlik, qayğısızlıq ucbatından yox olmağa doğru gedir. Hələ bir çox abidələrin yolunu heç yerləşdikləri bölgənin əhalisi belə tanımır. Son illər abidələrin qorunması istiqamətində dövlət tərəfindən bir sıra layihələr gerçəkləşdirilir. Hətta bir neçə abidəmiz UNESCO-nun maddi irsin qorunması siyahısına da salınıb və ya salınması istiqamətində müəyyən işlər həyata keçirilir. Bu son 10 ildə Azərbaycanda Qobustan deməli tarix memarlıq qoruğu, təbiət qoruğu, İçəri şəhər qoruğu, Qız qalası, Şirvanşahlar sarayı və digər onlarla belə obyektlər UNESCO-nun mədəni irsin qorunması siyahısına düşmüşdür. 2011-ci ildən Xuxarbaş Dövlət Tarix Memarlıq Qoruğunun bütövlükdə UNESCO-nun mədəni iş siyasına keçirilməsi yönümündə dövlət tərəfindən çox böyük işlər həyata keçirilir. Təbii ki, qədim tarixə malik olan ölkəmizdə öz kəşfini gözləyən nadir tapıntılar mövcuddur. Bəzi abidələrimiz isə kəşf olunsa da, turistlərin ziyarəti üçün hazır deyil. Bəs ümumiyyətlə, tarixə araşdırılan tikililərin abidə statusu alması üçün nə etmək lazımdır? Tarix və mədəni abidələr, o cümlədən arxeoloji abidələr aşkar olunmuşdur. Onların sayı artıq 1000-ə yaxındır bütün respublika üzrə. Son vaxtlar Mədəniyyət və Turizm Nazirliyi tərəfindən şəhərimizdəki bir çox keçmiş mülklərin, manufakturaların, emalatxanların, kustar emalatxanların
tarix və mədəniyyət abidəsi statusu alması üçün müəyyən tədbirlər görünür. Biz buna yeni aşkar edilmiş abidələr deyirik. İllərin belini bükdüyü bu abidələr bizim bizdən sonrakılara qoyacağımız ən böyük mirasdır. Çünki özündə tarixi yaşadan bu abidələr soykökümüzü əks etdirir və köklərimiz nə qədər dərin olarsa, gövdəmiz bir o qədər güclü olar. Tariximizə sahib çıxaq ki, hər əsən yel gövdəmizi zədələməsin. Elə bu məsələ ilə bağlı da ekspertlə əlaqəmiz olacaq və bizimlə telefon xəttində Mədəniyyət və Turizm Nazirliyinin əməkdaşı Təranə Qəmbərova olacaq. Təranə xanım, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Necəsiniz? Təşəkkürəm sizə. Təranə xanım, ümumiyyətlə, Azərbaycanda tarixi abidələrin qorunması ilə bağlı hansı tədbirlər görülür? Ümumiyyətlə, tarix mədəniyyət abidələrinin qorunması ilə əlaqədar Azərbaycanda bir çox tədbirlər görülür. Ən son olaraq, mən sizə deyə bilərəm ki, dövlət proqramı, yəni 2014-2020-ci illər üçün deməli, Azərbaycan Respublikası Prezidentinin təsdiqi ilə daşınma tarix mədəniyyət abidələrinin bərpası qorunması, tarix mədəniyyət qorunmaların fəaliyyətinin təkmilləşdirilməsi və inkişafına dair 2020-ci illər üzrə dövlət proqramı təsdiq olunmuşdur 2012-ci ildə və bu çox böyük bir proqramdır. Proqram çərçivəsində ümumiyyətlə çox geniş işlərin həyata keçirilməsi nəzərdə tutulur və 2012-ci ildən bəri olaraq dövlət proqramı əldə rəhbərçisi olaraq müvafiq işlər aparılır. Eyni zamanda əlbəttə ki, tarix mədəniyyət abidələrinin qorunması haqqında bizim qanuna müvafiq olaraq tədbirlər görülür. Nazirliyin aidiyyəti qurumlar tərəfindən bu sahədə müxtəlif işlər həyata keçirilir. Aha, Təranə xanım, mənim sualım daha çox UNESCO ilə bağlı olacaq. Bəzi tarixi abidələrimiz var ki, UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına salınır. Burada hansı amillər nəzərə alınır ki, məhz həmin abidələr salınsın siyahıya? Təranə xanım. Ümumiyyətlə, bəşəriyyətin mirası olaraq tarix və mədəniyyət baxımından yalnız çox mühüm əhəmiyyət kəsb edən mədəni abidələr və təbii ərazilər, o cümlədən də qeyri-mədəni abidələr belə deyilsə, nümunələr UNESCO dünya irs siyahısına daxil edilir. Yəni, bu abidənin ümumi, dünya üçün ümumi əhəmiyyəti ilk olaraq nəzərdə tutularaq siyahıya daxil edilir. Azərbaycanda ümumiyyətlə neçə belə abidə var? Təranə xanım. Təranə xanım. Deməli, Azərbaycan tərəfindən iki abidə, bu İçəri şəhər 2000-ci ildə deməli, bu abidə salınır və müziyaya və Qobustan əlbəttə ki, hazırda Qobustan Milli Tarixi Qorunma ərazisi həmin ərazisi, o da 2007-ci ildə salınır və müziyaya. Bəs gələcəkdə bu sahəyə hansı abidələrin salınması nəzərdə tutulub? Bildiyim qədər ilə Şəki var. Təranə xanım, eşidirsinizmi bizi? Bəli, hazırda Mədəniyyət və Turizm Nazirliyi tərəfindən təqdim etmə sənədləri yekunlaşmaqda olan Şəkinin tarixi ərazisi, başqa sözlərə Şəkinin yuxarı baş dövlət tarix memarlıq qorunu adlanan ərazisi UNESCO-nun dünya irs siyahısına təqdim olunması üçün hazırlanır. Bu günlərdə artıq yekunlaşmaq üzrə hətta deyə bilərik ki, yəni hazırlıq prosesi. Ümumilikdə bu proses biraz uzun müddət götürən prosesdir. Yəni ki. Aydın, mən sizinlə maraqlıyım. Deyək ki, məsələn, 2 dənə olmadı, 12 dənə oldu. Ümumiyyətlə, bax, bu UNESCO-nun siyahısına düşmək ölkəyə nə verir? Yəni, bizə və abidələrimizə nə verəcək? İlk növbədə əlbəttə ki, təbliğat. Bu, ən mühüm əhəmiyyəti onun təbliğatdan ibarətdir. Çünki abidənin tanınması, ölkənin tanınması deməkdir ki, bu da ən gözəl təbliğat nöqtələrindir. Ondan başqa da ki, əlbəttə, əraziyə turizm axınının təmin olunması deməkdir. İstər daxili, istər əlbəttə xarici turizm nəzərdə tutulur. Aydın, təşəkkür edirsiniz canlı bağlantıya görə minnətdarıq və
diğer manşetleri oxumazdan əvvəl mən bir də qeyd edeyim. Deməli bizə yazanlar var, təşəkkürünü bildirənlər var. Bizə salam deyin deyənlər var. Nihat deyir bizə salam göndərin. Və hətta günlərdən #ilə bizə öz məsələlərinə bağlı fikirlərini söyləyənlər var. Deyir, hani harda qorunur abidələr? Bəli. Məsələn UNESCO-nun belə deyək, siyasına düşən abidələr Qobustan və İçər şəhər qorunur. Bəli, və biz verilişimizin artıq sonuna doğru yaxınlaşırıq. Çalışıram ki, ən son məlumatları da diqqətinizə çatdırım. Reportaj yazır, İnzibati Xətalar Məcəlləsinə yeni maddələr əlavə olunub. Söhbət nədən gedir? Ödəniş kartı ilə aparılan valyuta əməliyyatları üzrə icbari yığımın ödənilməsinə görə fiziki və hüquqi şəxslər ödənilməmiş məbləğin 100% miqdarında cərimə ediləcəklər. Və yer gəlmişkən bir məsələ bu gün sosial şəbəkə müzakirə eləyirdi. Bir cinayət hadisəsi ilə bağlı bir məsələ diqqətimizi çəkdi. Bu barədə danışacağıq birazdan. Yeri gəlmişkən hadisə də olacaq birazdan. Milazın bir xəbəri var. 15 günə yaxın iş yeri açılacaq. Bunu İqtisadiyyat Naziri Şahin Mustafayev bildirib. Qeyd edib ki, emal və sənaye sayı üzrə 150-yə yaxın layihə il yarım ərzində icra olunmalıdır və nəticədə 15 günə yaxın yeni iş yeri açılmalıdır. İnşallah bu nə pisdir ki. Və mən diqqətimi çəkən nə oldu? Bakıda Nərmanovda 2 meyit tapılmışdı evdə. Ana və oğlu idi. Baxış keçirdi və bilinib ki, sən demə, oğlu məşhur iş adamıdır. Biznes konsalting xidmətləri şirkətlərindən birinin rəhbəridir. Aleksandr Məhərrəmov hadisə bilinmir. Kim törədib, niyə törədib, səbəbi və məsələ bilmir, amma araşdırma aparılır. Hər halda araşdırılacaq. Bəli, ümumiyyətlə, bu gün ərzində baş verən hadisələr barədə elə İlham bizə məlumat verəcək. Günün ardıncadan sonra ölkədə baş verən bu gün ərzində hadisələrdən sizi xəbərdar edəcək. Və indi birazdan İlhama keçməzdən əvvəl qeyd edək ki, sabah hər birimiz kimi, hər bir Azərbaycan kimi biz də 20 yanvar şəhidlərinin ruhu qarşına baş əyəcəyik, elə birbaşa şəhidlər xiyabanında. Amma bugün yavaş ölçüsündə sağlaşırıq. İlhamdan soruşaq hadisə barədə nə olacaq, nə deyəcək bizə, nəyi bildirəcək, ondan sonra sağlaşacaq. Salam İlham. Salam Murad, axşamınız xeyir sevdə. Necəsiz İlham? Şükür, yaxşıyam, siz necəsiz? Hadisədə nələr olacaq? Biz eşidirsiniz yəqin. Bəli, eşidirəm. Hadisənin bugünkü buraxılışında bir neçə qətillə bağlı məlumat verəcəyik. Təəssüf ki, bəzən ailə daxili münaqişələr acı nəticələrlə sonlanır. Belə ki, Bakıda qardaş öz doğma qardaşını, Sumqayıtda isə qardaş bacısını qətlə yetirib. Daha bir hadisədə isə ana və oğul öldürülüb. Bir ölüm xəbəri də Qəbələdəndir. Mənzildə baş verən partlayışda az yaşlı dünyasını dəyişib, uşağın tüstüdən boğularaq öldüyü deyilir. Növbəti məlumatımız isə üzərində silah gəzdirən şəxs barəsində olacaq. Polislər həmin şəxsi silahla birgə parkda yaxalayıb. Bu və digər xəbərlər barədə bir neçə dəqiqə sonra daha ətraflı məlumat verəcəyik. Aydın Dilham, təşəkkür edirik, minnətdarıq. Biz sağollaşırıq. Sabah olmayacaq efirdə, məlum məsələdir. Birisi gün 21 yanvarda, yenə saat 11-də burada olacaq. Diqqətiniz bizdə olsun, özünüzü qoruyun ki, bu vətəndə qoruyaq hər birimiz. Gecəniz xeyrə qalsın.